Dünəndən etibarən ölkə ictimaiyyətinin diqqəti Şuşa-Xankəndi yolundadır. Burada əhali haqlı olaraq etiraz aksiyası keçirir Rusiya sülh məramlarının özbaşınalığına qarşı və ötən saatda da biz canlı bağlantı elədiyi ən son vəziyyəti tamaşaçıların nəzərinə çatdırdıq və yenidən bizim bağlantımız olacaq. Dəfələrlə qeyd etdik və bir daha qeyd edirik ki, Azərbaycan vətəndaşlarının Qarabağ iqtisadi zonasına, söhbət elə Xankəndi, Ağdərə, Xocalı fərq etməz, istənilən nöqtəyə, istənilən bölgəmizə gedib araşdırmalar, monitoring aparmağa hüququmuz var. Orada faydalı qazıntılarla nə işlər görürlər, hansı işlər görüblər, qanunsuz erməni silahlı dəstələri, hansılar ki, üç tərəfli bəyannamə əsasən onlar oradan çoxdan qovulmalı idi, hələ də oradadılar. Xalq etiraz edir, öz fikrini çatdırır, öz hüquqlarından yaralanır. İndi keçək Ruslana. Ruslan sabahın xeyir bir daha. Ən son vəziyyəti bizə çatdır. Sən hal-hazırda bax elə oradasan, sülh məramlar da deyəsən elə orada qarşındadılar. Nə baş verir orada? Bir daha salam Tofiq, salam Ayda, tamaşaçılarımızı salamlayırıq. Bəzi biz hazırda Şuşa və Xankəndi yolundayıq. Nəyə görə bu nöqtədə dayanmışam? Çünki bu nöqtədən müəyyən bir mənzərə var ki, onu siz tamaşaçılarımızın və sizin diqqətinizə çatdırmaq istəyirəm. Ermənistan və ermənipərəst qüvvələr belə bir fikir formalaşdırıblar ki, güya ki, azərbaycanlılar Şuşa-Xankəndi yolunu bağlayıblar və insanların gediş-gəlişinə burada maniyə yaradırlar. Tamamilə absurddur, tamamilə yalan bir zid fikirdir və mən istəyirəm ki, Elşad, zəhmət olmasa göstər, bax, görürsünüz, sülh məramların tankı orada dayanıb, sülh məramların tankı orada dayanıb və Elşad, qarşı tərəfdə, ondan bir az yaxın istiqamətdə sülh məramlılar əllərində silah dayanıblar, sanki burada sadə vətəndaşlar, Elşad göstər, sadə vətəndaşların sanki əllərində silah varmış kimi döyüşə gəlmiş kimi belə bir mənzərə formalaşdırıblar və ermənilərin yolunu biz aksiya iştirakçıları yox, məhz bizim də yolumuzu bu sülh məramlılar bağlayıb və aksiya iştirakçılarının bir tələbi var ki, burada Azərbaycan ərazilərində ekoloji terora son qoyulmasını tələb edirlər. Elşad, gəl buradan göstərək, bir məqam da var ki, bu istiqamətdə sülh məramlılar öz növbələrini çox rahat şəkildə, bax, buradan istifadə etməklə çox rahat şəkildə növbələşirlər. Bax, bu istiqamətdə də hərbi maşınlar yerləşdirilib, sülh məramlılar, bax, buradan gəlirlər bu yolla. Və növbə, mən rejissorumuzdan xahiş edirəm, biz həmin kadrları çəkmişik. Rejissorumuzdan xahiş edirəm ki, az əvvəl çəkdiyimiz həmin kadrları tamaşaçılarımıza təqdim etsinlər. Və bir daha vurgulamaq istəyirəm ki, Ermənistan və ermənipərəst dairələr fake məlumatlar tirajlayır. Azərbaycan güya aksiya olan yerdə yolu tam bağlayıb, halbuki burada aksiya iştirakçılarını göstərir Elşad. Halbuki burada yolun blokadaya alınmasından ümumiyyətlə söhbət getmir. Yoldan təcili yardım maşınları, mülki şəxslər sərbəst keçə bilirlər. Yolu məhz Rusiya sülh məramlıları bağlayıblar. Hansı ki, Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlıları. Və burada toplaşan Azərbaycan vətəndaşları, Azərbaycan ictimaiyyətinin bir tələbi var. Öz ərazilərimizə nəzarət etmək, Azərbaycan ərazilərində ekoloji terora son qoymaq və onu da qeyd edelim ki, bu yoldan yalnız o şəxslər istifadə edə bilməzlər ki, Ermənistan ordusunun tör töküntüləri, qanunsuz silahlı dəstələr, onlarla əlbir şəkildə Azərbaycanın təbii sərvətlərini talayanlar, qanunsuz istismarla məşğul olanlara qarşıdır aksiya iştirakçıları və Azərbaycan dövlət və ictimaiyyəti bu cür qanunsuz hərəkətlərə yol verənlərə qarşı dözməyəcək. Suveren ərazimizdə baş verən özbaşınalıqlara son qoyulmasını tələb edir aksiya iştirakçıları və Azərbaycan ictimaiyyəti qəti mövqeyini ifadə edib, Azərbaycanın dövlət qurumlarının monitoring qrupunun ərazidə işləməsinə tam şərait yaradılmalıdır. Elşad. Ondan 6-ya kim işləyirlər? Elşad, burada bizim aksiya iştirakçılarımız var və salam, xoş gördük, özünüzü təqdim edin. Necəsiniz?
sağ ol, yaxşılıq diləyəcək. Ve bak görürsün insanların yüzünde gülüş, təbəssüm. Bizim elimizde silah yoxdur, bizim bir silahımız var, o da mikrofon ve kamera ki hansı dünya ictimaiyyatını ve Azərbaycan ictimaiyyatını məlumatlandırmaq ve narahatlıqları burada araşdırmaq. Neye göre Rusya sülh məramları, neden narahatlılar, orada hansı qaranlıq məqamlar var. Ve burada biz görürsünüz afişaları görür, qanunsuz əməllərə son qoyulmalıdır. Qanunsuz əməllərə son qoyulmasını biz tələb edirik. Bax, nəyə görə buradasınız, nə qədər vaxtı buradasınız? Dünən axşam saatlerinden itibarən burada aksiya iştirakçıları burada gecəliyiblər. Baxmayaraq ki, hava şaxtalıdır. Baxmayaraq ki, hava şaxtalıdır, amma bizim üçün fərqi yoxdur. Biz çalışırıq sülh məramları yerlərinə oturdurmağa və biz bunu təkid edirik. Mən ümid edirəm ki, artıq bugün gün ortadan sonraya qədər onlar biz dediğimizden razılaşacaq və bizdən aksiya iştirakçıların tələblərini yerinə yetirəcəklər. Özünüzü təqdim edin. Salam, Ülvi Əhmədov, Azərbaycan Futbol Konfederasiyasının məşqçisi. Çox sağ olun ki, bugün gəlib media olaraq bugünkü günü işıqlandırırsınız. Bizler de idman icmayası olarak bugünkü gün vətənimizin, xalqımızın yanındayıq. Yəni ekoloji terora son deyərək yəni aksiyaya qoşulmuşuq. Dünən saatlarından gecə olmasına baxmayaraq yəni biz bu aksiyada iştirak edirik. Yəni bu aksiya yəni sona kimi davam etdirəcəyi, yəni son ana kimi dala çəkilməyəcəyi. Yəni tələblərimiz yerinə yetirilənə qədər biz buradayıq. Yəni çünki onlar qanunsuz şəkildə orada ekoloji qazıntılar aparırlar. Yəni bizim sərvətlərimiz talanır. Ona görə də biz öz sözümüz deyirik və bir addım geri çəkilməyəcəyik. Təşəkkür edirəm fikirlərinizə görə. Bəli, əlbəttə ki, beynəlxalq ictimaiyyətə bir daha çağırış edilir. Buradan beynəlxalq ictimaiyyətin diqqətinə çatdırılır ki, Azərbaycanın bu haqq səsinə səs versinlər. Bizim təqdim edəcəklərimiz bunlar idi. Növbəti buraxılaşlarda daha yeni məlumatları diqqətinizə çatdırmağa çalışacağıq. Əlavə sualınız varsa buyura bilərsiniz. Çox təşəkkür edirik. Ruslan aksiyanın keçirildiyi ərazidən ən son məlumatları bizə çatdırdı əməkdaşımız Ruslan.